Bugündən etibarən öz materiallarını satış məqsədi ilə Poniçala Marneoli Qugutini birləşdirən yolun ərazisində yerləşdirən ticarət obyektlərinin sahibləri qanuna tabi olmadığı təqdirdə cərimələnəcəklər. Ticarət obyektlərini işlədənlər tərəfindən magistral yola çox yaxın əraziyə satış məqsədi ilə məhsullar yerləşdirilirdi. Bu isə yolun dar olmasına səbəb olurdu və avtomobillər üçün təhlükəli idi. Marneoli Bələdiyyəsinin nəzarətçi xidməti qanunla nəzərdə tutulmuş müvafiq tədbirlər həyata keçirdi. Obyekt sahiblərinə müəyyən vaxt verildi ki, onlar bu malları bu ərazilərdən toplasınlar. Obyekt sahiblərinin çoxu ərazini qaydaya saldı. Qanuna tabi olmayanlara isə İnzibati Xətalar Məcəlləsi ilə nəzərdə tutulan 1000 lariyadan 2000 lariyaya dək cərimə tətbiq edildi. Çox gözəldir, görür. Biz gəldilər, pritibuzə deyilədi ki, qabağa tökmək olmaz. Bir də belə gənə təmizlədi, indi tərtəmiz bacasını yoxlaya bilərsiniz. Nə tər var, bax belə gənə. Materialların obyektdən çox kənarda olmaması üçün yaxşıdır. Lakin avtomobil yoluna da yaxın olması heç bir problem yaratmırdı. İndi heç kimin malı küçədə görünmür. Marneoli Bələdiyyəsinin meriyasının nəzarətçi xidməti mütəmadi olaraq monitoring həyata keçirir ki, ərazidə küçə ticarəti təkrarlanmasın.